abiturientler. Bugün size kursumuzda geçirilen sınav imtihanının izahını vermek isterdim. Birinci sualımız sintaktik təhlilindən bağlıdır. Brigadlara ən savadlı, ən savaş qalan tələbələr başçılıq edirdi cümləsi verilib bizə burada. Biz buradan baxdığımızda görürük ki, başçılıq edirdi cümlənin nə idi, xəbəri kim götürüləcək, başçılıq edirdi, kim tələbələr, nəyə başçılıq edirdi, brigadlara, kim başçılıq edirdi? Savadlı tələbələr, kim başçılıq edirdi? Çalışqan tələbələr. Ənlərin də ədəd olduğunu bildiyimiz üçün bunları biz cümlə özü kimi götürmürük. Sintaktik təhlilimizin tamamlıq, təyin, mübtəda və xəbər olduğu, yəni cavabımızın C variantı olduğu açıq aşkar görsənir. Hansı cümlədə sifət işlənməmişdir deyilən bir məsələ gəlir. Burada A variantında sürətlə sözü yeriyir sözünü izah edir deyə zərf olur. B variantında oxuyan sözü bizi çaşdıra bilər ki, bu feili sifətdir, ana çəkilçisi feili sifət çəkilçisidir, inkarlamaq mümkündür, oxumayan deyə götürə bilərik. Yenidə eyni cür C variantında daşlaşmış sözü bizi çaşdıra bilər ki, bunu da inkar edə bilərik, daşlaşmamış deyə bilərik və mış çəkilçisi feili sifət çəkilçisidir. D variantı bizim cavabımız olacaq ki, böyüklər üçün tədbir hazırlamışdı. Tədbir hazırlamışdı kimlər üçün, böyüklər üçün. Buna kim sual verməsi bizi çaşdırsa da, biz bilirik ki, sifətin isimləşməsi prosesi vardır ki, öz ismini itirən sifət ismin funksiyalarını daşıya bilir. Amma yenə də morfoloji cəhətdən sifət olaraq qalır. Cavabımız yəni ki, D variantı olur. Deyilənə görə, qədim zamanlarda bu torpaqlarda bir el yaşayırmış. Nümunədə işlənmiş ara sözün məna növünü müəyyənləşdirən, deyilənə görə fikrin mənbəyini bildirən modal sözlərin içərisində daxildir. Ardıcıllığı müəyyən edin. Əgər hərgah indiki bu saydıqlarımızı gördükdə biz tabellik bağlayıcılarından olan şərt bağlayıcılarını görmüş oluruq burada. Bunu da tamamlayan variant olur. Bizdə B variantı. Bura madam ki qeyd eləyə bilərdik. Madam ki sözünü qeyd etmək mümkündür. Hərçənd güzəşt bağlayıcısıdır, çünki səbəb bağlayıcısıdır, yəni aydınlaşma bağlayıcısıdır. Yəni bunları biz götürə bilməliyik. Hansı cümlənin mübtədası sifət, xəbəri zərflə ifadə olmuşdur? Cavabımız burada olacaq D variantı. Gözəllər bəzənmək üçün yuxarıdadırlar. Yuxarıdadırlar kim? Gözəllər. Yuxarıdadır sözü, yuxarı sözü, aşağı, yuxarı, sağ, sol kimi sözlər, yer zərfi kimi olurlar. Nitq səsi olaraq və dır qəbul edirək. Yuxarıdadırlar deyə versiyasında xəbər vəzifəsində çıxış edirlər. Gözəllər sözüdəki gözəl sözü deyən bəyəkçi qayda olaraq. Nitq səsi olaraq sifətdir, sadəcə neyib isimləşib. Cavabımız onlara görə D variantı götürməyimiz düzgündür. 6-da Nürəddin simasında ağıllı, uzaq görən, mərd, pisliyə, yaxşılığa cavab verən bir sözlə müsbət keyfiyyətləri özündə cəmləşdirən nümunəvi obraz yaradılmışdır. Yaradılmışdır nə obraz, necə obraz, nümunəvi obraz, necə obraz, müsbət keyfiyyətləri özündə cəmləşdirmiş. Bax, bu da təyindir və bu ağıllı, uzaq görən, mərd, pisliyi yaxşılıqla cavab verən sözlərinin hamısının birləşməsi müsbət keyfiyyətləri özündə cəmləşdirmiş sözünü götürə bilərik biz. Yəni ki, bunlar da hamısı təyin olduğuna görə ümləşdirici sözümüz təyin vəzifəsində çıxış edir. Təyin vəzifəsində çıxış edir. Feillərdən biri qaydış növdə deyil. Qaydış növdən biz bəzən məhsul növü qarışdıra bilirik. Qaydış növdən məhsul növün fərqi də odur ki, qaydış növdə işi öz üzərində yerini yetirir. Amma məhsul növdə isə xeyir. Misal üçün, ətraf nura boyandı deyirəmsə, bunu heç kim kraskalayıb eləmir, öz-özünə boyanır. Ona görə bu qaydış növdə düşünülə bilər. Hava açıldı desəm, bu sözü, havanın açılmağı öz-özünə, yəni baş verə bildiyi üçün qaydış növdə düşünə bilərəm. Ürək döyünmək versiyasına götürüb bunu qaydış növdə düşünə bilərəm. Geyinmək, uşaqlar əynini geyini desəm, özü öz əynini geyindirir və geyindirən də özü deyəndə qaydış növdə götürür. Amma yazılmaq, tapşırıq yazılı dedikdə tapşırıq durub öz-özünə mən yazılım deyə bilməz. Yəni bu kimsə tərəfindən yazılmalıdır. Ona görə məhsul növdə olacaq cavabımız. Növbət testimiz tamamlığın əlavəsi işlənmişdir. Burada 8-ci testdə cavabımız C variantı olur ki, Gəncəni ata yurdumu sevirəm. Sevirəm kim mən? Mübtədamız yəni məndir ki, yoxdur cümlədə. Haranı sevirəm? Gəncəni. Haranı sevirəm? Ata yurdumu. Bəzən bu haranı söz sualını qarışdırırlar, amma yəni haraya, harada, hardan sözləri yer zəfliyinin sualı olur. Məsəl olaraq A variantındakı Bakıda sözü və doğma diyarında sözü yer zəfliyi kimi götürülə bilər. Amma haran sözü sualı, yəni ki, təhsili kalan istənilən sualı vasitəsiz tamamlıq yaradır deyə cavabımız C variantı olacaq. Feili birləşmə ilə ifadə olunan xitab hansı cümlədədir? Burada cavabımız yurdunu sevənlər olur ki, yurdunu sevən sözü ana şəkilçili feili sifətdir ki, yurdunu sevən insanlar deyəsin versiyasında olmalıdır. Amma insan sözünü artdıqda yurdunu sevənlər siz çox yaşayın deyə bir
müraciət edə bilərik və feili sifət tərkib yaranır. Burada çalışdırılan variantlardan biri C variantı ola bilər ki, döyüşən sözü feili sifətdir, amma özündən əvvəlki heç bir sözü özünə tabi etmədiyi üçün biz bunu feili sifət tərkibi adlandıra bilməliyik. Bu nə sayılacaq? Sadəcə feili sifətlə ifadə olunmuş bir xitab vardır burada. Tərz hərəkət zərfliyinin ifadə vasitəsi nədir? Öz səsindən asılıb cavan qoca çağırır, ağıllısı dəlisi toxu ağzı çağırır. Birinci hissəyə baxdıqda çığırır, çığırır. Necə çığırır? Öz səsindən asılıb. Necə suala cavab verən hissə? Bu hissəmizdir, yəni ki, tərz hərəkət zərfliyinin suala cavab verir və biz baxdıqda görürük ki, sonunda ıb şəkilçisi vardır. Ib şəkilçisi də feili bağlamanın şəkilçilərinin içərisində daxildir və özündən əvvəlki sözləri özünə tabe etdiyi üçün, yəni tək versiyada deyil də bir neçə sözlə birlikdə tərz hərəkət zərfliyi olduğu üçün cavabımız burada olacaq. D variantı feili bağlama tərkibi ilə ifadə olunmuşdur. Növbəti suallarımız mətnlə bağlı olacaq. Mətni oxumuram, yəqin ki, bunu videonu izləyən hər kəs mətni əvvəlcədən oxuyub. Oxumayanlar varsa da öncə oxusunlar, sonra suallara başlasınlar baxmağa. İlk sualımız olur ki, mətndə hansı sual cavab tapmaq olmaz? Burada qızıllar kimə qismət olur? Qızıllar ikinci dilənçiyə qismət olur. Padşah hansı dilənçinin fikrini bəyənir? Birinci dilənçinin fikrini bəyənir. Çünki onu tərifləmişdi, padşahı tərifləmişdi. Padşah niyə paltarını dəyişib insanların arasında gəzirdi? İnsanların vəziyyətini öyrənməyə çalışırdı. Birinci dilənçi nə üçün aş yemir? Çünki hər gün aş yediyini deyir və bəyənmir sanki aşı. Padşah hansı ölkəyə ağalıq edirdi? Bizdə bu variantın cavabı yoxdur. Ona görə də 11-də Y variantı olur. 12-ci səsdə deyir ki, cədvələ səsən mötərizə daxilində verilmiş sözün şərhi ilə bağlı doğru fikirlər müəyyən edin. Mötərizə də burada cavab verdi sözdür ki, dilənçi cavab verdi. Cavab verdi sözünə uyğun olaraq burada cavab verdi, söylədi söz gələ bilər ki, uyğun olaraq götürülür yerinə görə mənası. Həmin mənanın ifadə olunduğu cümlə isə o mənim suallarıma cavab verdi. Yəni uyğun olaraq cavabımız 1-4 olur burada. Mətnin giriş səsini hansı cümlə ilə genişləndirmək olar? Mətnin giriş hissəsində biz baxırıq ki, görürük ki, bir ölkənin bir padşahı olur, o çox rəhimli adam olur, insan idi. Yəni ki, padşahı tərifləyir, belə bir hissə deyirək. Burada da A variantını götürə bilərik ki, hər zaman öz xalqının qeydinə qalır, sözünü deyə bilərik. Çünki rəhimli adam idisə, xalqının qeydinə qalmaq ifadəsi də bundan çox üst-üstə düşür. Mətnin ideyasını ifadə edən fikir seçin. Mətndə biz görürük ki, dilənçinin biri padşahı tərifləyir, digəri Allahı belədir tərifləyir orada. Yəni ki, ruzisinin Allahdan gəlməsini istəyir və sonda ruzi Allahdan istəyənə gedir çatır. Ona görə də bir şeyi istəyəndə kimsədən istəmə, yəni ki, padşah bir şəxs olaraq, yəni bir şəxsdən istəmə, versə minnətdir, verməsə zillətdir, istəyəndə Allahdan istə, burada da ikinci dilənçi Allahdan istəmişdir, versə nemətdir, verməsə hikmətdir. Ona görə cavabımız B variantı olur. Növbəti uyğunluğu müəyyən edin. Gəlir, padşah xalqını düşünən yaxşı insandır. Bu fikir doğru fikirdir, amma qarşısında yanlış yazılıb deyə bu xətadır. Birinci dilənçi hökmdara xoş gələn sözlər demişdi. Bu doğru fikirdir, amma qarşısında yazılıb xətadır. Fikirlərinə görə dilənçilər iki əks qütbü təşkil edirlər. Doğrudur, biri padşaha tərifləyir, biri Allaha tərifləyir. Doğru fikirdir, doğrunun qabağında doğru yazıldığı üçün cavabımız olur C variantı. İkinci dilənçi ruzisi heç gətirmədi. İkinci dilənçinin ruzisi heç gətirmədi. Belə də əslində amma gətirirdi, amma belə deyə də o özü ona uyğun olmadı, ona görə bu cavabı götürmürük. Hökmdar da bəzən xətaya yol verir, bu doğru fikirdir, qabağında yanlış verib deyə götürmürük. Mətndə nəyi ehtimal saymaq olar? Birinci dilənçi ona gələn ruzini anlamadı. Bu doğrudur, həqiqətən də ona qazanın altında pul göndərmişlər, amma onu ikinci dilənçiyə verdi. Hökmdar dilənçiləri düzgün dəyərləndirə bilmədi, doğrudur, çünki özünü tərifləyəni seçdi, amma düzgün eləyən Tanrının tərifləyəni idi. Birinci dilənçi ona yaxınlaşanın hökmdar olduğunu bilirdi. Bunu bir ehtimal olaraq düşünə bilərik, çünki hökmdarı tərifləyirsə, hökmdar görür və başlayır tərifləməyə və biz ehtimal eləyə bilərik ki, hökmdarı tanıdığı üçün tərifləyərək belədimdə onun gözünə yaxşı görsənməyə çalışır. Onu olaraq daha doğrusu C variantını yumurlamalı idim. C variantını seçməliyik. 17-də üzərində rəqəm yazmış ifadələrdən birini bu sözlə əvəz etmək olmaz. Burada birinci sözdə rəhəmli söz yazıb ki, A variantında mərhəmətli sözü vardı. 2-7 deməli üstə gəlir. 2-də ruzi sözü vardı ki, ruzi sözü azıqə sözü ilə yaxın mənalı gedir. Ona görə bu sözdə keçirik.
Üç gəlir tərifləyən sözü. Tərifləyən sözünə birdən baxaq. Tərifləmək, məth etmək. Bəli, məth etməkdə hökmdar bizə məth edirdi, təriflirdi. Məthiyyə janrında əsərlərimiz vardı bizim. Ona görə bu da tərifləmək sözündən üst üstə düşür. B4-də isə 4-də baxaq görək 4 hardadır. 4 isti aşın buğlandığını görür. Buğlanmaq yəni ki par vermək, buğ vermək. Tüstü kimi bir şeydir, belə deyim, buğ vermək məzmununda gəlir və bunun yağlanmaq sözü ilə heç bir əlaqəsi yoxdur. Plovun yağlanması məzmununda yox, buxar vermək, qalxmağı məzmununda istifadə olunur. Cavabımız ona görə D variantı olur. Yəni uyğun deyil bu söz, həmin sözlə əvəz etmək olmaz. 18. Nöqtələrin yerinə hansı cümləni yazmaqla mətni tamamlamaq olar? Nöqtələrin yerini birinci bir dənə göstərək sizə. Nöqtələrin yeri deməli burada hardadır. Evdə aşı qaba çəkərkən aşın altından çıxan qızıl pulları görürlər. Qızıl pulları görürlər və burada biz tamamlaya bilər. Padişah bunu eşidib dilənçinin qızlarını geri istədi. Yanlışdır. İkinci dilənçi qızılları tapdıqdan sonra nankör binə çevrildi. Yəni mətndən bu nəticəni biz çıxarda bilməzdik də. İkinci dilənçinin fikrinin doğru olduğunu biz anlaya bilərdik. Birinci dilənçi gəlib aşını apardı. Bu da olan məhz. Beləcə ikinci dilənçinin sözü isbat olundu. Bu fikir doğrudur. Çünki biz sonda ikinci dilənçi demişdi ki, tanrıdan istəmək lazımdır nə istəyirsənsə. Həqiqətən də təsadüf nəticəsində belə tanrının istəyinə əsasında belə deyək, xəzinə gəlib ona çatır. Yəni hökmdarın göndərdiyi bəxşiş gəlib ona çatır. Buna görə də ikinci dilənçinin sözü isbat olunmuş sayılır. Mətnin tərkib hissəsinə əsasən boşluqları doldurun. Burada bizim giriş hissəmiz verir. Giriş hissədə biz görürük ki, hökmdarın tərifidir. Bəyəxtə dedim, rəhimli hökmdar verə bilərik biz burada. Rəhimli hökmdar yazsaq, doğru olacaq. Rəhimli hökmdar yazsaq, doğru olacaq. Sonra aşını altında çıxan qızıl pullar. Bu ən axırıncı nəticəsiyə aiddir ki, nəticəsiyədə biz görürük ki, aşın altından qızıl pullar çıxır da. Bu nəticəsiyəmiz bir-birinə ki, sonuncu abzas sayılır və burada yazılıb ki, aşı qaba çəkərkən aşın altından çıxan qızıl pulları görürlər. Ona görə bu hissə nəticəsiyə aiddir. Hökmdar dilənçilərə pul verməsi, bu da orta hissədə baş verir. Biz də bilirik ki, girişlə nəticənin ortasında olan hissə əsas hissə deyilir. Əgər birinci dilənçi ona göndərilən hədiyyəni qəbul etsəydi, nəticə necə dəyişərdi? Biz bilərdik, görərdik ki, birinci dilənçinin fikri sübut olmuş olardı. Nəticə 18-ci sesdə beləcə ikinci dilənçinin sözü isbat olundu dedik. Əgər ki, hökmdarın göndərdiyi bəxşiş, belə deyək də, yəni birinci dilənçiyə çatsaydı, birinci dilənçinin sözü daha düzgün sayılmış olardı. Növbəti mətnimiz Maria Adelaide Niel ilə bağlıdır ki, bununla yenə də dediyim kimi mətni öncədən oxumaq lazımdır. Mətni oxumayanlar varsa oxuyub izahlarımı dinləsələr daha yaxşı olar. İştirak edən digər tələbələrdə ki, yəni üstə mətnindən tanışdılar. Müharibənin sözsüz ki, onun biznesində təsirsiz ötüşmür cümləsi hansı cümlə ilə başlayan abzası artırmaq olar. Burada beləliklə variantını seçirik. Çünki beləliklə variantında göstərilir ki, cəmin 5 il ərzində Ridz ailəsinin müəssisəsi böyük uğur qazanır. Müharibənin başlaması anına qədər Nina Ridz dəb evində 5-dən çox işçi çalışırdı. Yəni biz bunun əvvəlinə həmin sözü artıra bilərik ki, amma müharibə buna təsir sötüşmür, bundan sonra zəifliyir falan edir. Yəni ki, müharibədən əvvəl yaxşı idi, müharibədən sonra daha da zəifliyir. Belə bir şey götürə bilərik. Mətnə görə hansı fikir yanlışdır? Nina'nın işini dəyişməsi onun həyatı üçün əsas sıxılış olur. Nina yaddaşlarda qalmır. B variantını götürməyimiz daha düzgündür. Çünki Nina yaddaşlarda qalmır. Biz ən azından Nina yaddaşlarda qalmasa Nina haqqında mətin bu dəqiqə danışmazdıq. Ona görə bu fikir yanlışdır. Ən azı sonuncu abzasda da ki, yazır ki, hal-hazırda qadınların sevdikləri məkkinə olan Nina Ridzi dəbəvini yaratmışdır. Deməli, yaddaşlarda qalıb bu adam. Çərçivədə vermiş sözün qarşılığı hansı cümlədə düzgün işlənmişdir? Çərçivədə sözün qarşılığı burada bizdə ateliyə sözü göstərilir ki, ateliyə gələn qonaqlar sözün qarşılığı hansı cümlədə çərçivədə verilmiş? Aha, kərxanada işləyənlər, emalatxanada işləyənlər. Daha düzgünü burada emalatxana sözü üst-üstə gəlir. Kərxana daha başqa bir sahədir. Emalatxana sabahkı tədbir üçün tam hazır idi. Bu da ateliyə sözü ilə, yəni ateliyə
partiların istehsal olunduğu yerdə emalatxana deyən ki, onların emal olunduğu bir yer kimi daha götürülür. Ən uyğun variant ona görə C variantı gəlir. Yəni bəzən taşıb A variantını götürə bilərlər. Yəni burada sözün qarşılığı yox, özü işlənib yəni ki, ona görə cavabımız C variantıdır. Mətnin ümumi abzasının zidd olan cümlənin ikinci abzasıdır. Burada biz üçüncü abzası götürməyimiz daha düzgündür. Çünki üçüncü abzasının sonunda deyir ki, eyni işi görür, yəni burada deyir ki, yəni ki paltarlar tüləyirdi, tikişlər atırdı falan. Onun həvəsi bu adi şeylərə güyür itir və bu işin daşını atır. Amma biz görürük ki, bu adam bundan sonra nə qədər bu sahə ilə çalışıb və necə uğurlar əldə edib. Ona görə mətnin məzmununa zidd olan bir cümlə işləmişdir burada. Çərçivə dağında nömrələnmiş xanaların hansı fikir yazıla bilər? Problemdən əvvəlki vəziyyət. Burada problem yəni ki, müharibəni nəzərdə tutur. Müharibədən Nina əməliyyatxanasında 500-dən artıq işçi çalışırdı. Bizə fikir verilir burada. Problemdən əvvəl yəni vəziyyət yaxşı idi. Sonra problem müharibədir görürük ki, biz burada onsuz da buna uyğun təyin edirik buradakı fikri də. Və problemdən sonraki vəziyyət biz düşünə bilərik ki, işçilərin sayının azaldığı təxmin edilir. Çünki problem olaraq görürüksə. Sonra Maria Adelaide Niel heç bir zaman çətinlik görmədi. Fikrini neçənci abzas təksib edir? Birinci, dördüncü və beşinci abzaslarda biz görürük ki, birinci abzasda anasının öldüyünü biz görə bilirik. Dördüncü abzasda biz görə bilirik ki, boşandığı barədə məlumat verilir. Beşinci abzasda isə bir müddət keçdikdən sonra Rəfin dəb evini böhran səbəbindən bağlanır. Bunun böhrana düşdüyünü görə bilərik. Onun görə cavabımız A variantı olacaq. Tün qərarlə vermiş ifadənin qarşılığını müəyyəndin. Tün qərarlə vermiş fikir burada populyarlıq kazanır. Populyarlıq kazanır sözünün burada daha doğrusu qarşılığı deyil deyir. Burada birinə üçü götürürük. Buradakı fikirlər bir-birinə çox bənzirlər. Diqqətli olmaq lazımdır. Populyarlıq kazanmaq mənfi cəhətdən də, müsbət cəhətdən də ola bilər deyə biz bəndə məşhurlaşmaq sözü onun ola bilər. Mənfi cəhətdən də, müsbət cəhətdən də məşhurlaşa bilərsən, tanınmaq. Yəni ki, bir çox insanlar mənfi cəhətdən tanınıb məşhurlaşa bilərlər. Amma sevilmək və rəğbət qazanmaq hər zaman yaxşı məna götürülür. Yəni bunun mənfi məzmunu yoxdur. Ona görə qarşılığı deyil, cavab burada 1-3-ü götürməyimiz daha düzgündür. Mətnə əsasən tün qərarlı vermiş hissənin hansı növdəki əvvəlki cümlənin kömək edir? 12 yaşlı Maria anasına kömək etmək üçün işləməyə başlayır. Bu fikrimiz bu hissədə düzgün cavab kimi gəlir. Çünki ondan əvvəlki fikrindən üst-üstə düşür. Sonra klasiyayı tamamlayan Nina Ricci dizaynerdir. Ricci firmasının yaradısıdır. Emalatxananın rəhbəridir. Bu kimi fikirlərdən bu hissələri tamamlamaq mümkündür. Nəticə, Parisin bir çox dəb evləri istedadlı qızla maraqlanmağa başlayır. Burası səbəb olaraq onun uğurları idi. Tikişində əldə etdiyi uğurları biz göstərə bilərik. Rafin dəb evi maliyyə böhran səbəbindən bağlanır. Nəticədə nə baş verir? Belə deyək, Rafin dəb evi maliyyə böhran səbəbindən bağlanır. Lakin Nina həvəsdən düşmür. Onun 49 yaşlı yaxşı sərvəti və mükəmməl oğlu var idi. Yəni ki, belə deyək, Nina həvəsdən düşmür. Nəticədə bu baş verir. Sınağımızın izahı ilə bağlı bu qədər. İnşallah ki, növbəti sınaqlarımızın izahlarında görüşərik.